Dostlarımız, qardaşlarımız Şuşa məscidini təmizləyir. Video çəkirəm, ikon falan, mən də çəkirəm. Şuşa məscidini təmizləyirik. Təmizləyirik Şuşa məscidini. Verin o şərəf, mənə də qismət olsun. Verin. Verin, mənə də çəkin. Amin, amin inşallah. Amin, yaşasın Azərbaycan. Yaşasın, sıxıtsın az. Bir tərəfdə təmizləyə var. Gəl. Bəhruz, gəl yeri çəkin. Çəksən? Çəksən.